Əziz şarm izləyiciləri, bugün sizə dünyaca məşhur və xanımların sevimli markasına çevrilmiş Jade brendi haqqında söhbət açacağım. Brend özü 1985-ci ildə yaradılmışdı və yarandığı gündən bəri bütün xanımları sevindirməkdə davam edir. Həmçinə onu qeyd etməliyəm ki, bu brend Avropada çox məşhurdur və Avropanın bir çox ölkələrində istehsal olunur. Bu ölkələrdən isə İsraili, İsveçrəni, Almaniyanı və İtalyanı misal göstərmək olar. Bir daha qeyd edim ki, bu brend çox məşhurdur. Nəyə görə məşhurdur? Çünki bu brendin məhsulları üz dərisinə gözəllik verməklə yanaşır, həm də onların qayğısına qalır. Yəni, bu brend bizə həm kosmetik məhsulları, həm də dəriyə qulluq üçün nəzərdə tutulmuş məhsulları təqdim edir. Jade brendinin təqdim etdiyi kosmetik vasitələrlə siz həm gündəlik, həm sadə, yəni təbii, həmçinin də gecə makyajı edə bilərsiniz. Çünki burada müxtəlif çeşidli məhsullar təqdim olunur. Bugün də Jade markası bizə yeni məhsulları təqdim edir. Bu yeni məhsullar haqqında ətraflı və dolğun məlumatı sizə Sabina Parfümeri və Kosmetika Mağazalar şəbəkəsinin rəsmi üzəcisi Natalya İsmailova məlumat verəcək. Çünki o öz təcrübəsinə əsaslanaraq bu məhsullar haqqında sizə daha ətraflı, daha maraqlı məlumatlar çatdıra bilər. Şəxsi təcrübəmdən bunu deyə bilərəm ki, bu kosmetika nəinki gözəlləşdirir, həm də dəriyə qulluq edir. Bugün Jade-dən Kristalik Pershine adlı dodaq boyasını təqdim edirik. Bu dodaq boyası dodağa parıltı, rəng və baxımlı görüntü verir. Dodağın dərisini yumşaldır. Bura daxil olan növbəti yenilik isə Crystal Pershine Glass adlı dodaq parıltısıdır. Bu parıltı dodağa həmçinin də həcm verir. Siz bu parıltını dodaq boyasının üzərindən də istifadə edə bilərsiniz tək də. Bu dodaq parıltısına vitamin Y daxildir. Y vitamini dodağın dərisini qoruyur və qidalandırır. Sonuncu yenilik isə Idyllic High Performance tuşudur. O tuş universaldır. Kipriyiləri həm uzadır, həm də həcm verir. Həmçinin nəzərinizə çatdıraq ki, kipriklərimizə cəlb edici görünüş vermək üçün tuşu bir neçə dəfə kipriklərə çəkmək lazımdır. Sonda xanımlara bir vizajist kimi Jade kosmetikasının keyfiyyətini əminliklə vurğuladı.